Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, hər vaxtınız xeyir olsun. Mən Fətəliyev Fuad İbrahimoğlu. 4-11-ci ay 1986-cı ildə Ucar rayon Yuxarı Şilyan kəndindən olmuşam. Hal-hazırda daimi yaşayış yerimə daimi qeydiyyat ünvanım. Samux rayonunun Sud qəsəbəsi. Mən 2009-cu il iyul ayında Samux rayon hərbi komissarlığına müraciət edərək Silahlı Qüvvələrin Təlim və Tədris Mərkəzinin müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçu kursuna göndərilmişəm. İmtahanla kursa qəbul olmuşam. 2009-cu ilin oktyabr ayının 9-unda kursu bitirdikdən sonra xidmətimi davam etdirmək üçün Gəncə şəhər ərazisində yerləşən Ensal hərbisiyə göndərilmişəm. 2012-ci ildə ön xəttdə xidmət etmək istəmişəm. Özüm könüllü olaraq raport yazmışam aidiyyət üzrə və 2012-ci ilin may ayının 12-sində məni öz istəyimlə xidmətimi davam etdirmək üçün Gədəbəy rayon ərazisində yerləşən Ensal hərbisiyə göndəriblər. Orada ön xəttdə xidmət eləmişəm. Sonralar səhhətimdə yaranan problemlər, soyuğa, şaxtıya dözə bilmirdim. 2016-cı ildə aidiyyət üzrə müraciət eləmişəm dəfələrlə orada ki, mən soyuqda dura bilmirəm, dözə bilmirəm səhhətimdə olan problemlərlə bağlı ki, məni arxa cəbhəyə, arxada yerləşən hərbi hissələrdən birinə göndərilməyən barədə oradan bir neçə dəfə müraciət etdikdən sonra heç bir köməklik göstərilmədi. Sonradan mən internet vasitəsilə Mehriban xanıma məktub ünvanladım. Məktubuma cavab gələndən sonra məni təkrar 2016-cı ilin sentyabr ayının 11-də göndərdilər Gəncə şəhərində yerləşən hərbi hissəyə. Orada xidmətimi davam etdirdim. Bizdə hərbi hissə komandiri polkovnik leytenant Daşqın Bənnayev. Deməli, bu adam mənim batareya komandirim kapitan Əliyev Asəfə bildirib ki, Fətəliyev Fuad normal xidmət aparır, naryatlarda istər belə intizamlıdır, normal hərbi qulluqçudur. Bəs mən buradan bütün müddətdən artıqları itirəcəm, dağıdacam. O burada qalmaq istəyirsə şirinlik versin. Mən kapitan Əliyev Asəfdən soruşdum ki, batareya komandirimdən şirinlik nə qədərdir? O mənə bildirdi ki, 1000-1500 manat. Mən dedim, mənim pulum yoxdur. Üstündən qısa bir müddət keçdi. 2018-ci ilin mart ayının 31-i günü hərbi hissənin qərargahının yanında komandir bir qada məni gördü. Məndən soruşdu ki, bugün nə günüdür? Dedim, beynəlxalq soyqırım günüdür. Dünya Azərbaycanlıların soyqırım günüdür. Mənə bildirdi ki, mən buradakı bütün müddətdən artıqlara soyqırım eləyəcəm, hamınızı itirəcəm buradan. 2018-ci ilin may ayında əmrim gəldi, Göygöl rayon ərazisində yerləşən hərbi hissəyə, Murov deyilən yerə. Oradan birinci taburuna ön xəttə göndərildim. 2018-ci ilin iyunun 4-ü bizim birliyi komandiri General Mayor Xəqan Cəbralov ora gəldi. Yaxınlaşdım, ondan xahiş elədim, mən səhhətimdən bağlı olan problemi bildirdim. Gədəbəydə xidmətlədiyimi və nə səbəbdən düşdüyümü bu Gəncəyə bildirdim. O da mənə kömək eləyəcəyini bildirdi və hərbisə komandiri Polkon Leytinant Vüqar Spəndiyarova tapşırdı ki, bunu göndərin arxa bölməyə. 2018-ci ilin avqust ayının 29-unda məni Göygöl rayon Toğanalı kəndindən çağırdılar hərbisənin qərargahına. Təyinat vərəqəmi verdilər, dedilər, səni korpus komandirinin əmri var, uvolt olurik. Xidməti uğunsuzluq